Hazırlığa gedir, mən ona yardım edə bilmirəm. Yəni, bu hissəndə, yəni, bəlkə əməliyyat edib, 2 saatdə əməliyyatda qalmışam. Kanalımıza müraciət edən İmişli rayon Mirəli kənd sakini Yusifov Kənan ailəsi ilə birlikdə ağır vəziyyətdə yaşayır. Bildirir ki, bədənində yanıqlar olduğuna görə işləyə bilmir. Buna görə hərbi xidmətə də getməyib, lakin sosial yardım üçün aidiyyatı qurumlara nə qədər müraciət etsə də ona yardım ayrılmayıb. Şikayət üzmə ilə bağlıdır. Şikayətim, yəni mən işləmirəm, əlimdən. Xarş edirəm ki, yardım əlimizə baxdım, yanmışam. Yanıq dərəcəsində mən əlimdən, artıq dərəcəsində sizdən xarş edirəm ki, məhkəmə edəcəm. Yanıq üstündə, 5 nömrəli yanıq üstündə mən yanıq dərəcəyilə çıxmışam. Hərbi komissarı mən yanıq şeyinə saxlayam, dərəcəsində. Ne qadını çıxardırlar sən? Ne qadını çıxmışam. Gələn bir, hər bir sosiala müraciət edirəm. Sosiala müraciət etdiyimə görə iş yeri istəyirlər. Mən də iş əmək qabiliyyətim yoxdur. Xarş edirəm. Sizdən atılırlar. Əmək qabiliyyətinizi itirmişsiniz. Bəli. İşləyəm. Göstərə bilərsinizmə? Bəli, nəyə göstərməyəm. Başqa yeri var mı bədəni? Bəli, bəli. Mən bundan çox əziyyət çəkirəm. Bu ilə mənə deyirlər ki, gedim işləyəm. Mən bu ilə necə işləyəm paralarını dolandıranlara. Mənim bir şalını hazırlığa gedir, mən ona yardım edə bilmirəm. Yəni, bu hissəndə, yəni, bəlkə əməliyyat edib, 2 saatdə əməliyyatda qalmışam. Bundan bağlı siz heç pensiya zəttə almırsınız, hə? Xeyr, heç bir yerdən vermir. Yəni, həkimim də İskəndər qədər. Yəni, dərəcəsi verib, forma verib. Sosial almırsınız, sosial da almırsınız, işləmirsiniz də. Pensiya da almırsınız. Neçə evladın var? Bu uşağım hazıra gedir, 3 uşağım var. Bu uşağım hazıra gedir, yəni məlumat çatdırıb, içində alıb, bir dənə uşağı alıb, məktəbə yollatdıra bilirlər. Deyəsən də hazırlığın tələbatı böyük bir şeydir. Müraciətiniz kimədir? Müraciətiniz Mirvan Əliyə. Sonra? Sonra, hörmətli prezidentin sosial, İlham Əliyevə. Sosial, xanım. Artıq dərəcə sənətdə xarş edirəm. Sosial müdafiə nazirliyinə, İmişli rayonuna xəbərləri verəsiniz. Mənə yardım edəsiniz. Əlavə müraciətiniz var mı sizin? Əlavə müraciətim Sadrı Baba idi. Hörmətli Sadrı Baba idi. Əmək və Əhalinin Sosial Müdafiə Naziri Sahil Babayev. Sahil Babayev, müraciətim var. Yəni, 3 uşaq atasıyam, yəni özür istəyirəm. 3 uşağım mən heç birisini fərbi uşaqlar kimi dolandırıb başa çıxartdırabilirim. Cəmiyyətin uşaqlar kimi dolandırıb başa çıxartdırabilirim. Yəni, hazırlığa gedir, hazırlığa gedir, mən bu hazırlığa... Üç uşaq atası ölkə prezidenti İlham Əliyev, birinci vitse prezident Mehriban Əliyeva və Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevə səslənir. O, sosial yardım ala bilmək üçün ona kömək etmələrini xahiş edir. Belədən də telegramla göndərdim, şeyini məktubla gəlir ki, sizin qazınızı, işinizi kəsəcək. Öz unumu, çörəyimi, düzgün əməli tapıb mənə o yerdimdə. Çaydır, bir dənə balaca çay bir ay işlədirir ki, Allah Allah, biz bir ay gedib qabağa düşəndir. Yəni, bir ay qabağa düşəndə biz şükür edirik. Birinin günü şey yedirsə, sabahsi günü Allaha yalvarır ki, çörəyimiz olsun. Bu uşaqda mənim gördəndir, bunlar balacasıdır. Yəni, mən yaşadığım yer böyük, bıs kimi yerdə uşaq yatır. Bu nənə, ürəyinə, böyrünə, ciyar qalar uşaqda. Bu 3 dənə uşağı necə böyüdə bilərəm, Azərbaycan xalqı? 3 dənə gələcəyin əsgəri necə böyüdəm? Baxın, yəni mənim yaşayışım budur. Baxın, görün, hələ bu ikisi də, o bir də yəni burada olmadığına görə, BBC evində də ona görə çəkə bilməmişim. Baxın, Azərbaycan xalqı.